Qarabağ bizimdir, bizim olacaq. Tələbələr bir ağızdan, həm də usanmadan məhz bu sözləri səsləndirdi. Vətənin ucalığının hünərdən keçdiyini deyən gənclər yaşından, cinsindən asılı olmayaraq bugün vətən uğrunda canlarından keçməyə hazır olduqlarını bəyan etdilər. İlk növbədə bizdə vətənpərvərlik istiqamətində sevgi olmalıdır, vətənə sevgi olmalıdır. Hər birimizdə vətənpərvərlik sevgisi nə qədər yüksək olarsa, nə qədər biz vətənpərvərlik uğrunda hünər göstərməyə çalışarıqsa, bir o qədər torpaqlarımızı azad edə bilərik. Həm mənəvi, həm də ideoloji cəhətdən yığışmışıq ki, bütün əsgərlərimizə, bütün Azərbaycan xalqına öz dəstəyimizi göstərək və nə olursa olsun, hətta müharibə də olsa, cinsindən asılı olmayaraq biz də bu müharibədə iştirak edə bilərik. Şəhidlər ölməz, vətən bölünməzdir. Azərbaycan əsgərlərinin, şəhidlərin canı bahasına 20 ildən çoxdur həsrətlə baxdığımız yüksəkliklərə sahib olduq. Amma bu hələ son deyil. Lazım gələrsə rektor müəllim heyəti və tələbələr digər ərazilərin alınması üçün cəbhəyə yollanmağa hazırdır. Ali Baş Komandan əgər sabah bir sərəncam versə ki, universitet tələbələri də hərbi xidmətə gedib vətəni qorumalıdır, biz rektor başda olmaqla hamımız bu işə bir adam kimi hazırıq. Azərbaycan əskərinin yanında olduqlarını sübut elədilər. Mən isə onu demək istəyirəm ki, nəinki tələbələr, bir jurnalistlər də həmişə Azərbaycan əskəri ilə çiyin-çiyinə vuruşmağa hazırıq. Leyla Abbasova, Mirəhməd Əminov, Bakı.